Əziz və hörmətli həmvətənlər, bildiyimiz kimi məfur qonşularımız olan ermənilər 2016-cı ilin aprelinə kimi özlərini qəhrəman və məğlub edilməz ordusu ilə bütün dünyaya car çəkib müharibədə qalib gəlmiş tərəf kimi aparırdılar. Aprel döyüşlərində bütün güclü, vahid, milli ordunun əzimkar döyüş nəticəsində onların öz yalan informasiyaları bizim güclü ordumuz tərəfindən ifşa edildi. Ermənilər bilir ki, Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə istənilən vaxt işğal altında olan torpaqlarımız azad olacaq, üç rəngli bayrağımız əzəli və əbədi torpaqlarımızda dalğalanacaqdır. 2016-cı il məlum aprel hadisələrindən sonra ermənilər informasiya müharibəsinə başladılar. Onlar hər bir ölkədə olduğu kimi Azərbaycanda sapı özündən olan baltalar, yəni xəyanət axtarmağa başladılar. Vəzifədən tutduğu postdan müxtəlif səbəblərə vidalaşdılar. Sabiqlərə sığınacaq və qrantlar ayıraraq Azərbaycana qarşı müxtəlif yalan böhtanlar atmağa dəvət etdilər. Təəssüflər olsun ki, bunlardan biri uzun müddət hüquq sahəsində çalışmış, sonra rüşvət üstündə işdən uzaqlaşdırılmış həmyerlimiz Vidadi İskəndərlidir. Son zamanlar sosial şəbəkələrdə İskəndərovun dövlətə, iqtidara, xalqa qarşı bəzi yalan, böhtan, şayə dolu çıxışlar etdiyini görürük. Təsadüfən YouTube sosial şəbəkəsində Vidadi İskəndərlinin rəhmətə etmiş atasının məzarının təhqir olunması dair video çəkilişə baxdım. Bir göyçəli kimi, rayon sakininin uzaq ölkədə belə bir videonun yayılması məni çox düşündürdü. Redaksiyamın rəhbərliyindən bu məsələ ilə bağlı araşdırma aparmaq üçün icazə alaraq Göyçay rayonuna ezam olundum. Rayona gələn kimi müstəqil bir jurnalist olaraq Məlikkənd qəbirstanlığına yollandım. Kəndin qəbirstanlığına daxil olaraq Vidadi İskəndərlinin təqdim etdiyi və nümayiş etdirdiyi kadrları göz önünə gətirdim və gördüyüm sosial şəbəkələrdə yayılmış videolarla müqayisə edərək belə bir fikirlə sizlərlə müqayisə şəkildə öz düşüncələrimi paylaşmağa qərar aldım. Və belə bir sual etdim. Vidadi İskəndərovun atasının məzarı təhqir edildi mi? Bəlkə də ritorik sual olsaydı daha məqsədə uyğun olardı. Təəssüf ki, belə deyil. Bu suala təsdiq və bir mənalı şəkildə cavab vermək çətindir. Aparılan araşdırmalara əsasən 3 qəbirstanlıqda çəkilişlər baş vermişdir. Hər 3 video çəkiliş bir-birindən fərqli əhatələri özündə birləşdirir. Yer, qəbirstanlıqlar, tamam ayrı ərazilər fərqlidir. Belə ki, qəbirstanlığın içində göstərilən cığır, tikintidən ibarət məzarlıq, ağac olmayan xristian məzarlığına bənzər xaç fiqurları düzəldilmiş qəbirlər, iki naməlum şəxsin qara adı, soyadı, fotosu olmayan naməlum qəbrə yaxınlaşması, müxtəlif ləhcə ilə danışmaları bir başqa millətdən olduqlarını bir daha sübut edir. Gördüyümüz kimi, Vidadi İskəndərlinin paylaşdığı videoda naməlum məzarın rəngi, ölçüsü və yerləri də sağ, sol, arxa və ön hissədə qəbirlərin olmaması bugün gözümlə gördüyüm məzarlığın tam əksidir. Buna əsasən demək olar ki, paylaşılan videolarla mənim gördüyüm video arasında yetərincə fərqlər görürük. Göstərilən videonun sürətli və ani nümayişi bir daha bu məzarlığın başqa bir məzarlıq olduğunu sübuta getirir. Kənd sakinlərlə söhbətim zamanı ümumiyyətlə qəbirstanlıqla belə bir halların baş verməsinin absurd olduğu qeyd edildi. 30 ildən çox dəfn oluna bir qəbrin belə bir təhqirə məruz qalmadığını, qəbir daşının qırmızı Ukrayna mərmərindən hazırlandığını, eyni və uzunluğun sinə daşının tam fərqləndiyini gözlərimlə gördüm. Mən dəhşətə gələrək müxtəlif pulların hesabına öz atasının qəbrini təhqir edən belə bir insana insan demək olarsa, biabır etməklə nə qazandığını ağlıma gətirə bilmirəm. Vidadi İskəndərlinin paylaşdığı videolarda danışan erməniyə bənzər iki nəfərin hansısa qəbri təhqir etməsi bir jurnalist kimi öz etirazımı bildirirəm. Hər birimizi yaxşı xatırladığımız 1-2-ci Qarabağ savaşlarında ermənilərin ata-baba qəbirlərimizə tutduğu divanlar, məzarlarımızın təhqir olunması, tarixi mədəni abidələrimizin məhvinə doğru atılmış addımları, aparılan soyqırım hadisələri bir daha nümayiş olunan kadrlarda da öz əksini tapmışdır. Onda da təhqir olunmuş qəbirlərin sahibləri öz haqlarını bütün dünyaya çox mədəni və ayrı şəkildə çatdırmışdılar. İstər müsəlman, istər xristian və yahudilər və ya başqa bir millətin nümayəndələri, təhqir olunan məzarlıqlar, qəbirstanlıqlar qəbul edilməzdir. Mən bir çıxışda, yəni Vidadi İskəndərlinin çıxışlarınızı diqqətə çatdırmaq istəyirəm. Yadınızdadır ki, ermənilərin xalqımıza qarşı apardığı siyasətdən, müharibələrdən özlərini gündəmdə saxlamaqları Vidadi bəyin özünə məxsus bir deyimi olmuşdur. Əgər ermənilər hücuma keçərsə, mən öz silahımı Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə çevirəcəm. Bu sözlərin sahibi olan Vidadi İskəndərlinin bugün atasının məzarına qarşı apardığı biabırçı təhqirəci kampaniyanın bir daha
onun özünün özünü təhqir etməsi kimi biz qəbul edə bilərik. Bir göçəli jurnalist kimi bugün mənim bu araşdırmamı aparmaqdan məqsədim mənim rayonumun adını daşıyan dırnaqarası həmyerlimin müxtəlif montajlarla, kadrlardan istifadə edərək kimlərəsə xidmət etməsi məni çox məyus edir. İskəndərliyə xatırlatmaq istərdim ki, məzarlıq müsəlman aləmində toxunulmaz, müqəddəs yer hesab edilir. Bu incə məqamlar ağılsız istifadə edən oyuncu özünü ailəsini və rəhmətə getmiş ailəsini təhqir edir. Hamımızın and yeri olan, dünyasını dəyişmiş, yaxınlarımızın uyduğu məzarlıqlar əslində qara oyunların qurbanı edən vidadinin müsəlman Azərbaycanlı o cümlədən göyçaylı olduğuna şübhə edirəm. Bir gənc kimi gənclərimizi əsl qələm sahiblərini qərəzsiz, düzgün, dəqiq, vicdanlı yazıları paylaşmağa dəvət edirəm. Mən gəlib öz gözlərimlə öz araşdırmamı apardım. Paylaşılan videolarla öz gözümlə gördüyüm videonun müqayisə etdim. Buyurun, siz də özünüz həmin müqayisəli videolara baxın və görün ki, bu kimi alçaldıcı yollardan istifadə edərək özünü biabır edən Vidadi İskəndərliyə nə ad verər? Mən sonda olaraq bir daha qeyd etmək istəyirəm ki, fərq etməz milliyyəti, fərq etməz dini. Hər bir insan özünə, şərəfinə, mənliyinə, ləyaqətinə hörmət etməli və bu yolda özünə məxsus addımlar atmalıdır. Halbuki, bu video təhqir xəbərinin nə məqsədlə bağlı yayıldığını tam şərh edə bilməsəm də bunu son olaraq qeyd etmək istəyirəm ki, hər zaman həyatda böyük məqsəd çatmaq üçün belə kiçik oyunlar qurulur.